Lənkəran şəhər icra hakimiyyəti başçısının Mavini Rasilə Arifqızı vəzifəsindən azad edilib. Bu barədə icra başçısı Taliyə Qaraşov sərəncam imzalayıb. Qeyd edək ki, baş prokurorluğun yaydığı məlumata görə Lənkəran şəhər icra hakimiyyətinin başçısının Mavini Rasilə Arifqızı iyulun 14-də həmin təhsil müəssisəsinin şagirdi Günel Əliyevanı xidməti sürücüsü vasitəsilə atestat verilməsi bəhanəsilə yaşadığı evə gətizdirib. Bundan sonra məktəbin direktoru Yeganə Əsgərovanın da iştirakı ilə vəzifəli şəxs kimi xidmət səlahiyyətlərinin hüdudlarından açıq-aşkar sürətlə kənara çıxaraq, yetkinlik yaşına çatmadığını nəzərə almadan Əliyevanın iradəsinə zidd olaraq mobil telefonunu əlindən alıb şəxsi məlumatlarının yaxın qohumlarının mobil telefonlarına göndərməklə sonuncunun hüquqlarına və qanun mənafilərinə mühüm zərər vurub. Faktla bağlı cinayət işi başlanılıb.